Vətən müharibəsində Şəkidən könüllü yola çıxan əskər və zabitlərin bir qismi təxir olunaraq doğma şəhərlərinə qayıdıblar. Onlar ilk öncə Vətən müharibəsi şəhidlərinin məzarlarını ziyarət ediblər. Şəhidlərin xatirəsi 1 dəqiqə sükutla yad edilib və dövlət himni oxunub. Daha sonra Şəki şəhər bayraq meydanına yollanan könüllülər burada müstəqil Azərbaycanın qurucusu Ulı öndər Heydər Əliyevin abidəsini də ziyarət ediblər.